Salam dəyərli izləyicilər. Masazırda 6 nömrəli məktəbin yanında bir dənə ev təqdim edəcəyik sizlərə. Belə bir səliqəli 2 mərtəbə evimizdir. Evin inşallah həyətində sizlərə təqdim eləyəcəyik. Ümumi içərisində təqdim eləyəcəyik. Tam yaşayışlı məhəllədədir, ideal bir məhəllədir. Dediyim kimi 6 nömrəli məktəbin yanı, Masazır 6 nömrəli məktəbin yanı. Gördüyünüz kimi evin çöl görünüşünə baxırsınız hal-hazırda. Tam səliqəli bir evdir. Məhəlləsi də ideal bir məhəllədir. İndi isə evin içərisini təqdim eləyəcəyik sizlərə. Girişdə belə bir səliqəli həyəti var. Tamet daşlarla döşənmiş həyəti var evimizin. Yan tərəfinə də keçmək mümkündür. Hal-hazırda baxırsınız. Yan tərəfləri də boşdur. Bax bu hissəni də göstərirəm sizə. Gördüyünüz kimi yan tərəfləri hamısı boşdur. Evin sənəti çıxarışdı, torpağın sənəti var, çıxarışdı. Birinci mərtəbə, ikinci mərtəbə kondisionerlə təchiz olunub. Evimizin içərisinə daxil oluruq. Bax, ikinci mərtəbəyə çıxış pilləkəndir. Burada addelni qladovkası var. Bura evimizin hamam sanzelidir. Birinci mərtəbədən söhbət gedir. Tam təmirlidir. Tam yaşayışlı bir evdir. Dediyim kimi torpağın sənətinin çıxarışı var. Bax, bura evimizin qonaq otağıdır. İdeal bir evdir. Həqiqətən də aboylarına baxırsınız, premium aboylardır. Kantları hamısı qaydasındadır. Yüksək stildə təmir olunub. İndi isə evimizin mətbəxini sizə təqdim edəcəm. Bura evimizin mətbəxidir. Mətbəxi də görürsünüz, həqiqətən də ideal dizaynla təmin olunub. Gördüyünüz kimi çox səliqəli bir mətbəxi var. Birinci mərtəbədə deməli bir dənə qonaq zalıdır, bir mətbəxdir, bir hamam sanzeldir, əlavə qladovkadır. İndi isə ikinci mərtəbəni sizlərə təqdim edirəm. İkinci mərtəbədə isə 3 yataq otağı var. Birini uşaq otağı kimi istifadə eləyirlər. İkisini isə yataq otağı kimi. Bax, bura gördüyünüz kimi ikinci mərtəbədir. Burada da təmir ideal vəziyyətdədir. Bura ikinci mərtəbənin hamam sanuzelidir. Burada uşaq otağı yerləşir. Burada bir yataq otağı var. Otaqlar həqiqətən də çox səliqəlidir. Evimiz onu da deyim ki, əşyasız satılır. Bax, burada da bir yataq otağı var. Evimiz əşyasız, qiymətini deyirəm. Bu isə evimizin eyvanıdır. Eyvana çıxmaq üçün bax xodu var burada. Gördüyünüz kimi evimizin eyvanı da var. Bax, açım onu da sizlərə təqdim edeyim. İdeal bir məhəllədədir. Gördüyünüz kimi qonşularda da evlər, zəif ev yoxdur. Həqiqətən də qəşəng bir yerdə yerləşir. 6 nömrəli məktəbin yaxınlığında. Qiymət isə 130 min manatdır, əşyasız. İnşallah əşyalı istəsəz ev yiyəsi ilə əşyalı danışa bilərsiniz. O ayrı qiymət olacaq, ayrı razılaşma olacaq. Hal-hazırda evimiz əşyasız 130 min manata satışa çıxarılır. Əlaqə saxlayın, gəlin inşallah yerində də tanış olun. Sağ olun, sağlıqla qalın.